Salam, hər vaxtınız xeyir. Bugünkü dərsimiz trigonometrik nisbətlər nisbətlərin tətbiqi ilə məsələ həllidir. 5 nömrəli tapşırığa qədər olanların hamısı kalkulyatorla hesablanılır. Deməli, 5 nömrəli tapşırıqdan başlayırıq həlləyək. ABC bərabər yanlı üçbucağının B təpə bucağı 120 dərəcədir. Bərabər yanlı üçbucaqdırsa, deməli burdan PD hündürlük çəkilmişdir və həmin hündürlük bərabər yan bucaq olduğuna görə həm də təm böləndir deməli bu bucaqlar da 60 60 olaraq bölünür. Çünki 120 dərəcə verir. AC-ni verir 20. Buranı bütövləyib 20. Deməli bərabər yanlı düzbucaqlı üçbucaqda təpədən çəkilmiş hündürlük həm median, həm təm bölən, həm hündürlükdür. Ona görə də bu 20-dirsə, deməli bunlar bölünür 10-a. Onu. Bunlar 10-a bölünürsə sahəsini tapın. İndi burada da Əgər bu 60, bu 90dursa, onda C bucağı olur 30 dərəcə. 30 dərəcəli bucaqdır deməli burada biz buradan hündürlüyü tapmalıyıq. Hündürlüyü tapmaq üçün və fikirləşmək lazımdır ki, 30 dərəcəli bucağın qarısındakı katetlə ona bitişik katet verilir. Deməli burada biz tangens alfa-dan istifadə eləyə bilərik. Tangens 30 dərəcə bərabərdir BD bölünsün DC. -si. buradan BD-ni tapanda DC-ni vurmalıyam tangens 30'a. DC-ni bilirəm 10 vurulsun tangens 30 isə 3 bölünsün 3-dür. Deməli bu olar 10 kök 3 bölünsün 3. İndi e, hündürlüyü bildimsə artıq sahəni tapa bilərəm S bərabərdir AC vur BD, yəni oturacaq vurulsun hündürlük bölünsün 2. AC 20-dir. BD-ni tapdım. 10 kök(3)/3 / 2. Burdan da 2 ilə bunlar ixtisar gedir, qalır 10. Onu da 3ə vuran də eləyir 100 kök(3)/ Daha doğrusu 10-a vuran də eləyir 100, kök(3)-də qalır, 3-də məxrəcdə qalır. 100 kök(3)/3. 6 nömrəli məsələdə yenə B təbəb bucağı, ABC üçbucaqı verilir səbəb bucağı 120 d, həm də bərabər yanlıdır. Bərabər yanlıdsa, deməli bunları 60-60 bölür. Yenə bayaqki məsələdə kimi. A, B, C. Və ABC bərabər yanlı üçbucağının perimetrini verir. Bu qədər 16 + 8 kökdə 3 olaraq. ABC üçbucağının sahəsini soruşur bizdən. Deməli mən burada başlayıram. Deməli 60 dərəcədirsə, burada düzbucaqlı üçbucaqdır. Bura yazıram 30. 30 yazıram və burdan e, yan tərəflərini götürürəm A. Əgər A götürürəmsə 30-un qarısındakı katet ipotenumun yarısı, deməli hündürliyimiz olar A bölünsün 2. O biri katet də bundan kök dü üç dəfə böyükdür. Deməli A kök dü 3 bölünsün 2 də oldu bura. Deməli bunu da D adlandırsam, bərabər yan düşbucaqdır. Onda bura da olur A kök dü 3 bölünsün 2. Onda burdan alıram ki, bütövl AC tərəfi olur A kök dü 3. İndi bu işarələmələri elədim. Bizə verir bunun perimetri 16 + 8 kök 3. İndi perimetrini tapaq. Deməli P-ni tapmaq üçün a-nın üstünə a gəlməliyam. Bunun üstünə bir dənə də a kök 3 gəlməli. Bu tələb edir 2a + a, a kök 3 = 16 + 8 kök 3. İndi bura diqqətlə baxıb görürəm ki, a-nın yerinə mən 8 yazsam, baxın 8 2-yə vuranda 16, 8 də kök3-ə vuranda 8 kök3. Deməli bərabərliyə gəldim. Deməli burdan alıram ki, a = 8. a-nı 8 tapandan sonra deyir ki, üçbucaqın sahəsini tap. Deməli a 8 isə artıq hamsandır. Deməli ac bərabərdir a kök3. O da bərabərdir 8 kök3-ə. Hündürlüyü də, yəni bd də bərabərdir a bölünsün kökdə a bölünsün 2 işarə eləmişdik burada bacılarım deməli 8-i bölürəm 2-yə bu da oldu 4 indi bunun sahəsini tapmaq üçün üç sin bir-birinə vurub yarıya bölməliyəm deməli oturacaq yəni 8 kökdük vurulsun hündürlük bölünsün 2 burada da ixtisar gedir qalır 2 2-ni də 8-ə vuranda eləyir 16 kökdə 3 üç. axtarla üçbucağın sahəsi Yetin ömrəli məsələdir. ABC üçbucağında A bucağı 30 dərəcədir, B bucağı 45 dərəcədir. AB-ni bütöv verib 8, AC və BC tərəflərini tapın deyir. Bunun üçün mən yavaş-yavaş işarələmələyə başlayım. Deməli BD-ni götürürəm. Ağ. Bütöv 8 olduğuna görə bura olur 8 - a. 45 dərəcəli bərabər yanı düzbucaqlı üçbucaq düz olduğuna görə deməli CD də olur. Buranı A götürmüşəm, CD də olur. A. Və e bərabər yanlı düzbucaqlı üçbucaqdır. Beton uzunluğu var. a kök 2. Yəni bunu üfüq qorunda tapmaq olar, belə əzbər də nə yadda saxlamaq olar. Onda burada da baxıram bura. 30-un qarşısındakı katet ipetonuzun yarısıdır. Bu a dəsə, deməli ipetonuzumuz da olar 2a. Deməli bütün tərəfləri işarələdim. İndi bu üçbucaqdan mən tangens 30-u tapaq. Deməli tangens 30-u bərabərdir qarşıdakı katetin bitişik kətidə olan nisbəti, yəni a bölünsün 8 - a o da bərabərdir. Tangens 30 dərəcənin də qiymətini yazsam olar kökdə 3 bölünsün 3. Və burdan a-nı tapmağa çalışaq görək. Bir-birinə vursam, deməli olur 3a bərabərdir. Bunu da bir-birinə vursam 8 kök altında 3 - kök altında 3a. A-lar bir tərəfə keçirsəm 3a - üstə gəl olur. kök altında 3 a = 8 kök altında 3. Burdan a-nı ortaq vuruq çıxarsam və bu tərəfə də bölsəm olar 8 kök altında 3 bölünsün 3 üstəcə kök altında 3. Deməli bunu a-nı tapdım. İndi burada e, deməli, nə etməliyik? Hər tərəfi kökdə 3-ə bölürəm hər bir həddi. Olur 8 bölünsün. Bunu kökdə 3-ə böləndə deyirik kökdə 3 + 1. Və məxrəci irrasionalıqdan azad eləyirəm. Bunun üçün hər tərəfi kökdə 3 - 1-ə vururam. kökdə 3 - 1 = Bu məxrəc bizə verir 3-dən 1 çıxanda 2, 2-yə də bu 8-i ixtisar gedir, qalır 4. kökdə 3 - a Deməli a-nın qiymətini tapdım. İndi a-nın qiymətindən istifadə eləyərək bizə 7 də deyir AC və BC-ni. İndi AC və BC-ni tapaq. AC bərabərdir 2 dənə a. a-nı da bu tapmışam. 2-ni 4-ə vuran da eləyir 8, kökdə 3 1-dir. kökdə 3 - 1. BC-ni də göstərə bilərəm. a kökdə 2-ni vermişəm. a kökdə 2, yəni a-nın qiymətini yəni 4 kökdə 3 - 1-i vurmalıyam kökdə 2-yə. Bu da eləyir 4 kökdə 2. Burada da olur kökdə 3 - 1. Bunu belə də saxlamaq olar, vuruq açmaq da olar. Deməli 4-ü saxlaq qabaqda, kökdə 2-nin kökdə 3-ə vuranda eləyir kökdə 6 - kökdə 2-nin də 1-ə vuranda kökdə 2. Həmsal qabaqda qalsın, köklər də mütəzənnin içində. Bu da oldu AC və BC tərəflərinin uzunluqları. 8 nömrəli tapşırıqda ABC üçbucağında CD-nin AB-yə perpendikulyar olduğu verilir. Bucaq B 45 dərəcədir. Burada perpendikulyardır. 45dirsə onda burada 45 olur. AD-nin 18, BD-nin 15-dik AC və BC tərəflərini tapın. Tapaq. Yəni burada trigonometriyanı istifadə eləməmişlər rahat almaq olar nəzəri. Bu bərabərliklə düzbucaqlı üçbucaqda düz katetlərin biri 15-dirsə deməli burada 15-dir. Bu 15 15dirsə, onda BC tərəfini tapmaq üçün bərabər yanda düzbucaqlı üçbucaqdır. Katetdən kök 2 dəfə böyükdür. Deməli burdan alıram ki, BC bərabərdir 15 kök 2. İndi AC-ni də buradan Fəqornu tapmaq olar. AC-nin də kvadratı bərabərdir 15-in kvadratı + 18-in kvadratı. Eləyir buca 324 18-in 225-də 15-in bərabərdir. Bunları da toplayanda eləyirik. 549. İndi AC özü də bərabərdir kök altında 549-a. O da bərabərdir kök altında. Bunlar 9-a bölünür. 9-a bölsəm 9 * Deməli 54-də 9 olar 6 dəfə 1. 61. 9-dan kök çıxar 3. Kök altında 61 də olduğu kimi qalır. Deməli cavabımız oldu AC. BC 15 kökdür ki, AC 3 kökdür 61. 9 da sahəsini verir üçbucaqın. CD AB perpendikulyardır. B bucağı 60 dərəcədir. BC 8-dir. AC tərəfini tapındıq. Bunu. Deməli 60 dərəcədirsə, bu da 90-dursa, onda C bucağı olur 30 dərəcə. 30-un qarısındakı katet, yəni bura bunun yarısıdır. Deməli bura ola bilər 4. Deməli düzbucaqlı üçbucaqda 30 dərəcə bucağın qarşısındakı katet qaydasından istifadə elədi. İndi buranı bilmirəm mən neçədir, a. Burada da deməli 30-un qarşısındakı katet 4dirsə, deməli o biri katet də bununla kökdə 3 dəfə böyütsə, deməli bura CD də də olar 4 kök altında 3. Bunların hamısını burda izahatla yazmaq olar. İndi üçbucağın sahəsini yazaq. Üçbucağın sahəsi üçün oturacaq a/4 vurulsun hündürlük, yəni 4 kök altında 3 bölünsün 2 bərabərdir 24 kök altında 3-ə. Deməli burdan da hər tərəfi 4 kökdə 3-ə ya da ki bular ixtisar gitsin, qalsın a üstə 4 vurulsun 2 kök altında 3 bərabərdir 24 kök altında 3. Deməli burdan a üstə 4-ümüz də bərabərdir 24 kök altında 3-ü 2 kök altında 3-ə böləndə eləyir 12. Burdan da tapıram ki a də bərabərdir a + 4 12-dirsə a də olur, deməli 8. İndi 9-cu tapşırıqda AC tərəfini tapın deyir. A-nı 8 tapdımsa, deməli bu da Pifaqorla da AC-ni tapmaq olar. AC-nin kvadratı bərabərdir 8-in kvadratı + 4 kök altında 3-ün kvadratını. Bu da deyir 64 + 16-nı 3-ə vuran deyir 48. Cavab elə 100. 12. Onda AC özü də bərabərdir kök altında 112-yə. O da bərabərdir kök altında 4-ə bölsəm olar 28. 28-i -si də 4 vurulsun 7 kimi yaza bilərəm və burdan da kök çıxır 4, 7 də qalı kök altında. Cavab olur 4 kök altında 7. AC tərəfinin uzunluğu Onda perimetri 24 verən ABCD rombunun AC diaqonalının uzunluğu verilir. Deməli perimetri 24-dürsə, onda tərəf bərabərdir 24 bölünsün 4, o da bərabərdir 6. Deməli bura oldu 6. AC diaqonalı 6 kökdə 3-dürsə, bunu da diaqonalların kəsişmə nöqtəsi O-nun şəklə eləyə və bilirik ki, rombun diaqonalları düzbucaqlı altında kəsişir. Onda burdan da CO-nu tapsam, CO da bərabərdir 6 kök 6 üçün yarısı, yəni 3 kök 6-da 3. Bura da yazıram 3 kök 6-da 3. İndi mən burada bucaqları tapmalıyam. Bu bucağa B bucağının yarısını tapmaq üçün, yəni yazıram bucaq B bölünsün 2-ni tapıram əvvəlcə. Və bu bucağa baxıram ki, düzbucaqlı üçbucaqda düz qarşıdakı katetlə hipotenuz əyirlir. Deməli qarşıdakı katetnin hipotenuzuna nisbəti sinusdur. Sinus bucaq b bölünsün 2 bərabərdir 3 kök altında 3 bölünsün 6. Burda da deməli 3 ilə 6 ixtisar gedir, qalır kök altında 3 bölünsün 2. Və sinusun qiymətinin də 3 kök altında 2 olduğuna görə burdan alıram ki, bucaq b bölünsün 2 bərabərdir sinus kök3 bölünsün 2-ni alır 60 dərəcədə. Onda burdan da tapıram ki, bucaq b bərabərdir 120 dərəcə. B-nin 120 dərəcə olduğundan deməli bu abc bucağıdır abc yəni bacini tapdım bir dənə də bizə deyir badni pa atını yəni rombun iti bucağını onda bucaq a da bərabərdir 180 - 60 o da 120 o da bərabərdir 60 dərəcə deməli kör bucağı 120 dərəcədirsə aydınlışı iti bucağı da 60 dərəcə olar 11 nömrəli məsələdir. Rombun tərəfinin bir 12, kör bucağı 120. Deməli, kör bucaq 120-dirsə, onda iti bucağımız olar 60 dərəcə. Və bərabər yanlıdırsa burada. Deməli, bunlar da olar 60. 60-60-dursa, deməli üçbucaq olur bərabər tərəfli. Yəni üçbucaq BCD bərabər tərəflidir. Burdan alıram ki, BD tərəfi də bərabərdir ilə tərəfə o deyir 12. yani BD'ni tapdım. İndi BD bunu da O götürsəm buradan tapıram ki BO da bərabərdir. 12 bölünsün 2. Bu da eləyir 6. Deməli BO'nu da tapıram 6. İndi mən digər diaqonal tapmalıyam. Yəni bunu OC-ni. İndi bu da 60 dərəcədir də. da buradan 60 dərəcəli bucağın deməli biçişik kateti verilir, bir də hipotenuzu verilir. Demə buradan kosinus 60-ı taparaq bunu tapa bilərəm mən. Daha doğrusu, bir dəqiqə, qarşıdakı katet lazımdır. Sinus 60 bərabərdir qarşıdakı katetin, yəni CO-nun hipotenuzu ilə nisbəti 12-yə. Burdan tapıram ki, CO = 12 vurulsun sinus 60 O da 12 vur olsun, sinus 60 da kök içə 3 bölünsün 2-dir. Bu da eləyir 6 kök altında 3. CO 6 kökdə 3-dürsə, deməli AC də diaqonalı. Həmin bunu 2 qatı 6 kökdə 3-ü vurmalıyam 2-yə. Bu da eləyir 12 kök altında 3. Bura diaqonallarımız. Deməli biri 6-dır, biri də 12 kök altında 3 olar. 12 nömrəli tapşırıqda diaqonallar verilir, rombun bucaqlarını soruşur bizdən. Deməli, diaqonallar veriliyirsə, burada mən bu düzbucaqlı üçbucaqda düz, diaqonallar düzbucağın ortasında kəsişir. AC 10 kökdə 3-dürsə, onda OC olar 5 kök altında 3. BD də 10-dursa, onda BO da bərabər olar, onun yarısı, yəni 5. Deməli, BO-ya yazıram 5, OC-yə -ya yazıram 5 kök altında 3. İndi burada mən bu bucağı yarısını götürürəm. Deməli, bucaq B-nin yarısı. bucaq B bölünsün 2. Ve baxıram neye? Bunun demeli karşıcı katı bitişik kateti edilir. Demeli bunu mən tangens alfi ile yazabilirim. Tangens Tangens beta bölünsün 2 beraberdir. 5 kök altında 3 bölünsün 5'e. Burada da 5'ler ixtisar edilir. Qalı kök altında 3. Buradan da tapıram ki tangens beta bölünsün 2 bucağı. Demeli əgər kök 3-ə bərabərdirsə tangens. Deməli əlbəttə bölünsün 2 olar 60 dərəcə. Burdan tapıram ki, bucaq beta bərabərdir özü 60-ın 2 qatına, yəni 120 dərəcə. Rombun kör bucağı 120 dərəcədirsə, onda iç iki, iki bucağı da olar 180 - 120, o da bərabərdir 60 dərəcə. Deməli, axtarılan bucaqların biri 120, biri də 60 dərəcə olasıdır. Tapşırıq 13. Burda deməli BD-ni verir 18. Əgər BD 18-dirsə, onda BO da bərabərdir 18 bölünsün 2 bərabərdir 9. Deməli buranı tapdım 9. Sonra bucaq AOP-ni deyir. Bax bucaq ABO, bucaq ABO, bax bu bucaq AOB-də AOP 90 dərəcədir. Deməli yazıram bucaq AOB bərabərdir 90 dərəcə onda bucaq A B o da bərabərdir 90 - 30 o da bərabərdir 60 dərəcə. Deməli bura oldu 60. Bu 60 sundusu bu yuxarıdakilər də 60 ola çıxdı. Bu bucağı tapandan sonra indi burada 60 dərəcəli bucaqda bizə lazımdır. Ən axırda rombun sahəsini tapmaq. Rombun sahəsi diaqonallar hasilin yarısı olduğuna görə deməli diaqonalları bilməliyik. Bir diaqonalın uzunluğunu verdi bizə ikinci diaqonalı tapmaq üçün mən burada baxıram. OA-ya Deməli OA bu 60 dərəcəli bucağın qarşısındakı katetdir, bitişik katetdə verilisdir. Deməli burdan qarşıdakı katetin, yəni tangens 60 dərəcəni tapa bilərəm. 60 dərəcə bərabərdir qarşıdakı katet, yəni OA bölünsün bitişik katet BO. Burdan da OA bərabərdir BO, BO-nu burada tapmışdım 9 vurulsun tangens 60, tangens 60 da kök 3dür. Deməli 9 kök altında 3 o oldu bu. AC onu da buradan tapıram ki, AC də bərabərdir bunun 2 katı. 2 vurulsun 9 kök altında 3. 18 kök altında 3-ə. Diqonalların hər ikisi məlumdur, artıq sahəni tapa bilərəm. Sahəni tapmaq üçün deməli BD diqonalını 18-i vuracağam 18 kök altında 3-ə, diqonallar hasilinin yarısını böləcəm 2-yə. Burada da qalır 18-dən 2 ixtisar gedir, qalır 9 vurulsun 18 kök altında 3. 9.8 burunda 8 dəfə 9.72 7 yadda 9 7 də 7 16 162 kök altında 3 olur axtarılan rombun sahəsi 14 nömrəli məsələ. ABCD trapesiyası verilir. Bucaq ABK APK bura 30 dərəcə. Bucaq D 45, bura 45 dərəcə dərəcə. BC3. BC-ni verir 3, BK 4. Deməli BK buranı da verir 4. Trapeziyanın böyük oturacağını və sahəsini tapın. Və bunun üçün mən burdan bir dündürlük çəkirəm və burdakı üçbucuğa baxıram. Burdakı üçbucaq düzbucaqlı bərabəryamlı üçbucaqdır. Deməli bu 45-dirsə, 90-dursa, burada 45 olur. Burdan hündürlük 4-dürsə, burdan da hündürlük 4-dür. Bu hündürlük 4-dürsə, burdan C, məsəl üçün L el işarə eləsəm Deməli, katetin biri 4düsə bərabərlik olduğuuna görə öbür katet də 4dur. Sonra bura 3düsə bura da olur 3, bunu da tapdım. Sonra burada baxıram nəyə? Deməli, 30-un qarısındakı katet bütün uzunluğunun yarısıdır və yaxud da mən AK-nı tapmalıyım. AK-nı tapmaq üçün burdur trigonometrik düsturdan istifadə eləyək. Deməli, necə? 30-un qarşısındakı kateti tapmalıyam, bitiş katet verilir. Qarşısdakı katetin bitiş katetə olan nisbəti tangens alfa-ya bərabərdir. Deməli tangens 30 dərəcə bərabərdir AK bölünsün KB-yə. Buradan da AK-nı tapmalıyam da mən. AK bərabərdir tangens 30 vurulsun KB. Qiymətlərin yerinə qoysam tangens 30-un qiyməti kök 3 3 bölünsün 2-dir. KB-ni də 4 verd. Bu 4-lə də bu ixtisar gedir. Qalır 2 kök altında 3. AK-nı da tapdım 2 kök altında 3. İndi bir də nə də bura bax. Bu kökdə 3/2 yox, kökdə 3 bölünsün 3-dür. Onda burada, buradan da burada bərabərdir 4 kök altında 3 bölünsün 3. Burda belə də saxlamaq olar. İndi 14-cü tapşırıqda axırda nə deyib? Trapeksiyanın böyük oturacağını və sahəsini tap. İndi trapeksiyanın AK-nı tapdım, bura məlum, bura məlum. İndi bütün AD-ni tapaq. AD = Bunları toplayıram. Deməli 4 kök altında 3 bölünsün 3 + 3-nə də 4-ü toplayıram. Bu da eləyir. 4 kök altında 3 bölünsün 3 + 7. O da bərabərdir. Bunları ortaq məxrəcə gətirsəm, onlar 4 kök altında 3 üstəgəl 7 dəfə 3-ündə 21. Deməli bu oldu bizim eh, AD tərəfimiz. İndi trapesiyanın 14 dəlik sahəsini tapın. Sahəsini tapmaq üçün S bərabərdir. Üst oturacaqla, yəni 3-ü ilə, alt oturacağı 4 kök altında 3 üstəgəl 21 bölünsün 3-ü toplayıram. Bölürəm. 2-yə. Deməli, vurulsun bir dənə h, yəni 4-ə. Bərabərdir. Yenə ortaq məxrəc götürürəm mötəzənin içini. Onlar bu 9, 9-la da 21-i toplayanda elə yar. 30 üstə gəl 4 kök altında 3 bölünsün 2-dir. Təzədən vurulsun 4-dür. Bu 2-yə ilə də 4 -də ixtisar gedər, qalar vurulsun 2. Bərabərdir. Burada da surətə vururam, elə ixtisarad yoxdur da, olur 60 üstə gəl 8 kök altında 3 bölünsün 3. Bu da oldu verilmiş trapeksiyanın sahəsi. 60 üstə gəl 8 kök 60 bölünsün 3. 15 də. ABCD trapeksiyasında BK AD-yə perpendikulyardır. A bucağı 45 də, D bucağı 30-dur. BK 8-dir. AD-ni bütöv verir. 15 üstə gəl 8 kök 60 BC-ni tapın deyir tapaq. Yenə burada düzbucaqlı, düşbucaqlı. Bura 8-dirsə, bura da 45 olduğuna görə onda AK-da olur 8. İndi AK-nı verir bizə. Bir də AD-ni bütövlük, AD-ni bütövlük versə, burada mən deməli KD-ni tapa bilərəm. KD bərabərdir 15 + 8 kök altında 3-dən 8-i çıxıram eliyasdı 7 + 8 kök altında 3. Demə bu oldu k-dir. İndi baxıram nəyə? Burdan bir dənə də hündürlük çəkirəm. Məsələn şunu adlandırıram CL. Və bu CL də 8-ə bərabərdir. 30-un qarısındakı katet hipotenuzun yarısına bərabərdirsə, onda CD burdan olar 16. O biri katet də bununla kökdə 3 dəfə böyükdürsə, deməli bura da olur 8 kök altında 3. İndi bundan da istifadə edib mən KL-i tapmalıyam. Deməli KD-dən yazıram bura KL bərabərdir KD-dən çıxılsın 8 kök altında 3. KD-ni də 7 + 8 kök altında 3 tapmışam. Bundan da 8 kök altında 3-ü çıxanda qalır KL 7. KL 7-dirsə bizdən də BC-ni soruşur, o da ona bərabərdir. BC də bərabərdir KL-ə, o da bərabərdir 7-yə. 16-da bərabər yanalı trapesiya verilir. A bucağı 60, dərəcə 60 dərəcədir. A bucağı 60 dərəcə sayəsində ikinci bərabər yondluğunu bu D bucağı da 60 dərəcədir. BK AD perpendikulyədir. BC 8-dir. AK 6-dır. Trapesiyanın sahəsini tapın deyir. Tapaq. Demə burdan da bir dənə CL hündürlüyü çəkirəm və burada baxıram nəyə? 30-un qarısındakı, demə 60dursa bura da 30dur. 30-un qarşısında KAT deyəndə bətonun yarısı, deməli bura olur 12. O bir katet də bundan kök üç dəfə böyükdür, yəni 6 kök 3 də olur bunun hündürlüyü. İndi onda bura da bərabərlik olduğuna görə 6-dır. Bu da 8 olduğuna görə KL də 8-dir. Deməli BC = 8. AD = 6^6^8 eləyir. 12^8 gələndə 20 və hündürlüyü də BK bərabərdir 6 kökdə 3 tapdımsa artıq sahəsini tapa bilərəm S = 8 + 20 bölünsün 2 vurulsun hündürlük yəni 6 kökdə 3. Bu ilə 28 2-yə də böləndə 14 vurulsun 6 kökdə 3 bərabərdir kökdə 3-ü qalır yanda 6 dəfə 4-ün 24 2-də yadda 6 2-də yadda 8 84 kökdə 3 olur axtarlan tərofesiyanın sahəsi 17-də iti bucağı 60 dərəcə olan bərabərənlı trapesiya verilir bizə. Iti bucağı 60 dərəcədirsə, deməli bu da 60 dərəcədir. Onda bura düz bucaqdırsa, bura da olur 30 dərəcə. AB tərəfini də verir bizə 15. AB-ni 15 verirsə, 30-un qarşısındakı katet ipotenumun yarısıdır. Deməli buralar 7.5. Eyni qaydiyinə bu tərəfdə 7.5-dir və BC-ni də 7.5 verir. Onda bu bir tərəfdə burada olur 7.5 və bizdən soruşur ki, e, k d-ni tapın. K d-ni tapın deyir. Aha, k d-ni tapmaqdan ötürü burada da 7.5-i vururam 2-yə. O da bərabərdir elə orada nə olur? 15. Bu 7-ci tapşırıqdır. 18-ci nömrəli məsələdə perimeter 36 desimetr olan ABCD düzbucaqlısında bucağı 30 verilir. Düzbucaqlının sahəsini tapın deyir. Deməli, burada mən düzbucaqlının tərəflərini götürürəm B bu tərəfini də götürürəm A. 30 verir. 30 ilə qarşıdakı katetlə bitişik katet verildiyinə görə, deməli, burada mən yaza bilərəm ki, tanjens 30 bərabərdir B bölünsün A. Və perimeterini də 36 verdiyinə görə A + B bərabərdir 36-nın yarısı 18-ə.